Mars planetindən söz açılanda ilk ağla gələn Elon Musk olur. Bugünkü videomuzda Elon Musk'ın Marsda həyata keçirmək istədiyi planları və Mars planeti haqqında olacaq. Gecələr səmada qırmızı rəngli sayrışan ulduz görünür. Bu Günəş sisteminin 4-cü planeti, Yer kürəsinin ən yaxın qonşusu Marsdır. Marsda həyat varmı? İnsanlar əsrlər boyu bu suala cavab tapmağa çalışıblar. Lakin 45 il əvvəl Marsın yaxınlığından ötüb keçən ilk kosmik zondun topladığı informasiyaya görə, bu planetdə həyatın olması ehtimalı azdır. Sonralar alimlər Marsın səthində müvəffəqiyyətlə işləyən kosmik aparatların köməyi ilə bu sirli planet haqqında daha çox məlumat əldə ediblər. Bir daha sübut olunub ki, Marsda həyat yoxdur. Lakin astronomların fikrincə milyon illər bundan əvvəl Marsda həyat olub. Onlar planetin səthini tədqiq edərək bu qənaətə gəliblər. Marsın səthində sönmüş vulkanların karterləri, habelə çay, dəniz və okeanların qurumuş yataqları aydın görünür. Nə vaxtsa burada su olubsa deməli həyat da mövcud olub. Alimlər planetin qırmızı rəngdə olmasının səbəbini də aydınlaşdırıblar. Məsələ bundadır ki, Marsın bütün səthi qonur qırmızı rəngli tozla örtülüb. Bəzən küləyin tozu soğurması nəticəsində qum fırtınaları qopur. 1971-ci ildə Marsda elə güclü qum fırtınaları tüğyan etmişdi ki, planetin səthi gözdən itmişdi. Marsın havası tənəffüs üçün tamamilə yararsızdır. Tərkibində çoxlu karbon qazı var, amma oksigen yoxdur. Qışda karbon qazı donaraq qurub buza çevrilir. Buna görə də insan hələ də Marsa ayaq basa bilməyib. Marsa çəkilən görüntülər isə yalnız Marsa göndərilən robot sayəsində əldə olunur. SpaceX şirkətinin qurucusu Elon Musk Mars planetinin səthində insanların enməsinə, onların sağ qalmasına və bununla belə Mars planetində şəhərciyin yaradılmasına imkan verəcək texnologiyaların 2020-ci ilə kimi yaradılmasını hədəfləyib. Elon Musk deyir ki, mən düşünürəm ki, insanlar Marsa sivilizasiyanın yaradılması haqqında real məqsəd kimi düşünəcəklər. Belə ki, söhbət təkcə insanlıqdan deyil, həm də bizə məlum olan bütün həyatın qayğısına qalmaqdan gedir. Onun əsas arzularından biri də qiyməti 200 min dollar olacaq biletlər vasitəsilə Mars planetinə milyonlarla insanı göndərməkdir. Onun fikrincə, təkrar istifadəyə yararlı BFR sisteminin nəzəri potensialını nəzərə alsaq, biletlərin bu cür qiymət göstəricisinə nail olmaq tamamilə realdır. Bundan əlavə olaraq Musk inanır ki, uzun müddətli perspektivdə Mars planetindəki həyat yer kürəsində o qədər də fərqlənməyəcək. Marsda hər şey olacaq, zavodlardan tutmuş pizza restoranlarına kimi. Düşünürəm ki, orada əla Mars barları olacaq, deyə Musk bildirmişdir. SpaceX şirkətinin demək olar ki, hər bir vakansiyasında Mars planetində həyat imkanlarının yaradılması üçün əsas məqsəd bölməsi var. Şirkət saytının həmin səhifəsində həmçinin yer kürəsinə təkamül etmiş Mars planetinin təsviri də əks olunub. Maraqlısı ondadır ki, söhbət heç də fantaziyalardan getmir. Belə ki, elm mühitinin daxilində həqiqətən də terraformalaşdırma ideyasının müzakirəsi gedir. Sadə sözlə desək, terraformalaşdırma prosesi iqlim dəyişikliklərini əks etdirir. Lakin adi iqlim dəyişikliklərindən fərqli olaraq, terraformalaşdırma prosesində bu bir qədər daha sürətli reallaşdırılır. Bizim planetimiz milyonlarla illər bundan öncə heç də indiki kimi deyildi. O daha çox nəhəng vulkanı xatırladırdı. Nəhəng vulkanın nəticə etibarı ilə dənizlərə, ağaclara, oksigenə, yəni bir sözlə həyatın var olması üçün münbit şəraitə sahib olması üçün təbiət milyonlarla il zaman sərf etdi. Yəni yer kürəsi öz təkamül nəticəsində indiki vəziyyətini əldə etdi. Terraformalaşdırma prosesi isə bu cür nəticəyə yüzlərlə, maksimum 1000 il ərzində nail olmağa imkan verə bilər. Mars planetinin günlərin birində böyük səhradan həyatın var olması üçün münbit şəraitə sahib bir yerə çevrilməsi ideyası heyran etməyə bilməz. Əgər biz Mars planetinin qütblərində yerləşən və daxilində böyük həcmli karbon qazı ehtiyatını saxlayan buzlaqları əritmək üsulunu tapsaq, bu terraformalaşdırma prosesinə start verə bilər. Hal-hazırda Marsın atmosfer təzyiqi yer kürəsinin göstəricisindən 1%-dən aşağıdır. Bu cür şəraitdə Mars vakum kamerasını xatırladı. Marsın atmosferi yoxdur. Buna görə də kosmik radiasiya onun səthinə rahatlıqla çata bilər. Xüsusi təchizatsız və yaxşı skafandarsız insan bu planetdə sağ qala bilməz. Belə halda Mars planetində heç bir koloniyadan söz belə gedə bilməz. Mars planetinin tez bir zamanda terraformalaşdırma prosesini işə salmağın mümkün olub-olmadığını söyləmək çətindir. NASA mütəxəssislərin fikrincə bu mümkün deyil.
Belə ki, planetin kütblərindəki buzlaqlar öz tərkibindəki az miqdarda karbon qazına sahibdirlər. Bu isə planetin ikliminin dəyişilməsi üçün kifayət etməyəcək. Lakin bu mövzu hələ müzakirə mərhələsindədir və buna görə də yekun bir nəticə çıxarılmayıb. Təkcə atmosferin olması məsələni həll etmir. Əgər planetin maqnit sahəsi yoxdursa, əldə olunan atmosfer tez bir zamanda yoxa çıxacaq. Bu məsələnin həll olunması üçün çox böyük kosmik aparatlardan istifadə oluna bilər. Nəticədə onlar planetin ətrafında süni maqnit sahəsi yarada bilərlər. Bu isə öz növbəsində planeti günəş radiasiyasından qoruyacaq. Bir sıra alimlər həmçinin onu da qeyd edirlər ki, biz planetin səthindəki su və metan ehtiyatlarına diqqət ayırmışıq. Bununla yanaşı həmin resursların planetin dərinliklərində ola biləcək ehtiyatlarına da diqqət yetirmək lazımdır. Planetin dərinliklərində bu resursların həqiqətən də olub-olmadıqlarını yoxlamaq artıq ciddi və dəqiq tədqiqatları tələb edir. Musk həmçinin planetin səthini termonivə silahları ilə bombardıman edilməsini təklif edir. Lakin bu cür təcrübələr sadəcə olaraq terraformalaşdırmanın bu və ya digər üsulunun çalışıb-çalışmadığını öyrənməyə imkan verəcək. Kim bilir, bəlkə də gələcəkdə Muskın yolu ilə gedəcək şəxslər bu cür təcrübələri keçirtməyi bacaracaqlar. Elon Musk'ın səsləndiyi fikirlər çox möhtəşəm səslənir. Lakin hamı üçün yox. Bəziləri bu ideyadan o dərəcədə şok vəziyyətə düşəcəklər ki, onun reallaşdırılmasının qarşısını almaq üçün müxtəlif cinayətlərə əl atacaqlar. Günümüzdə ekoterrorizm ətrafında o qədər şayiə var ki, onlardan real olaraq neçəsinin baş verdiyini təyin etmək qeyri-mümkündür. Lakin dəqiq olan odur ki, təbiəti ilkin vəziyyətdə saxlamaq üçün qanunları pozan yer kürəsinin xilas olunması cəbhəsi kimi təşkilatlar mövcuddur. Bu isə o deməkdir ki, Maskın planlarını alt-üst etməyə çalışacaq, aktivistlər yaranacaq. Beləliklə, SpaceX yer kürəsini tərk etmədən bu cür problemlərlə qarşılaşa bilər. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.